Çin yəni artıq konstitusiya ilə bağlı bunlar öz fikirlərini bildiriblər. Yəni o Paşinyansız o qərarı, o bəyanatı bunlar səsləndirə bilməzdilər. Bu məsələ çox güman ki, keçəcək arxa plana və sülh danışıqlarına, sülh imzalanmasına çox ciddi təsir göstərəcək. Yəni çünki Azərbaycanın da əgər gələ biz indi də sülh sazişini imzalamaq istəyiriksə, gələcəkdə bizim də əminliyimiz olmalıdır ki, gələcəkdə Ermənistan dövlət səviyyəsində, konstitusiya səviyyəsində Azərbaycan torpaqlarına iddiadan geri çəkilməlidir. Və bu uzun müddətli daimi sülhün belə deyək, təməlindən biridir. Amma Paşinyanın orada hansısa kadr dəyişikliyi də bizə bir şey vermir. O özünün daxili məsələlərdir. Çünki bilirsiniz 2026-cı ildə növbəti seçkilər olacaq. İndi Rusiya hələ bu məsələlərə loyal yanaşır. Həm Ermənistandakı, indi Gürcüstanda da bəzi proseslər gözlənilir. Bu niyədir? Rusiyanın Ukrayna Rusiya cəbhəsində bəzi problemlərin Rusiya tərəfə artıq yaşadılması və Kurska olan hücumlar. Rusiya bilirsiniz bu məsələdə burada da Güney Qafqazda da yeni bir cəbhə aça bilməzdi. Bu məsələdən ola bilsin loyal hələ yanaşır. Amma zaman-zaman o seçkilər yaxınlaşdıqca Rusiya düşünür ki, ola bilsin ki, bu seçkilərdə Rusiya yönümlü, Rusiyaya yaxın bir iqtidar formalaşar. Əgər formalaşmayıb, Paşinyan hakimiyyətdə qalarsa, onda biz Rusiyanın da açıq şəkildə təzyiqlərini görəcəyik. Çox güman ki, bu məsələlər Paşinyanın artıq seçki hazırlaşması anonsu kimi də qəbul edə bilərik ki, özünün daxildə öz kadr imkanlarını daha da gücləndirməsi kimi dəyərləndirə bilərik. Amma təəssüflər olsun ki, COP ərəfəsində də bu məsələlərdə Ermənistanın özünün hansısa pozuculuq fəaliyyətlərdə hiss olunur. Mən düşünmürəm ki, onlar COP-da iştirak etsinlər. Təşəkkür edirəm.